Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, tibb elmləri doktoru, professor Namiq Əliyev vəfat edib. Publika az xəbər verir ki, Axundov adına Milli Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunun direktoru Namiq Əliyev xəstəlik səbəbindən dünyasını dəyişib. Qeyd edək ki, Namiq Əliyev 2010-cu ildə Şöhrət Ordeni ilə təltif edilib. Bu ayın 28-də onun 80 yaşı tamam olacaktı. Allah rahmet eylesin.